Xırdalanda yola yaxın yerdə iki mərtəbəli ev satışa çıxıb. Bu çöldən görünüşüdür. Bu həyətə girirsən bir maşın rahat girir həyətə. Bunun həyətidir. Həyətə tamir döşənib. Buradan birinci mərtəbəyə girəndə burada mətbəxidir, otaqdır, belə ki, hamam tualetdir bir yerdə. Birinci mərtəbədə bir otaq, bir mətbəx, hamam tualet. İkinci mərtəbədə isə üç otaqdır. Mən qalxırıq ikinci mərtəbəyə. Balkon. Burada isə bir zaldır. Bir mətbəxidir burada. İki dənə də yataq otağı. Cəmi 4 otaq, 2 hamam tualet, 2 mətbəxdir. Tam təmirli, kupçalı, suyu, qazı, işığı daimi olan evdir. Qiyməti 55 min manat.